Ötən həftə Kiyevdə və İvano-Frankovsk vilayətində yeni növ koronavirusa yoluxma halları aşkar edilib. Bu barədə Ukrayna Səhiyyə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, iyul ayında ölkədə Omikron flirt koronavirusunun yeni subvariantına 3 yoluxma halı qeydə alınıb. Mövcud peyvəndlər və gücləndiricilər effektiv olaraq qalır, lakin onlar yeni ştamdan qorunmur. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatı hələ də flirtin təhlükələri ilə bağlı konkret qiymətləndirmə aparmayıb. Son həftələr Kiyevdə COVID-19-a yoluxma halları xeyli artıb. İyulun əvvəli ilə müqayisədə koronavirusa görə xəstəxanaya yerləşdirənlərin sayı çoxalıb.